İndoneziyanın müxtəlif xəbər saytlarında 14-də minaya düşərək həlak olan Azərbaycanlı jurnalistlər haqqında çoxsaylı məqalələr dərc olunub. Bu ölkənin Republika, Kompas, Jakarta Today, Suara, Griporiti, Era, Harian Aceh, Kemplan kimi xəbər saytları, Haberi Anadolu agentliyinin İndoneziya dili bölməsi Kəlbəcə rayonunda minaya düşərək həlak olan jurnalistlərimizlə bağlı müxtəlif materiallar yayıblar. Məqalələrdə Ermənistanın beynəlxalq humanitar hüququ, o cümlədən 1949-cu il Cenevrə konvensiyalarını bu şəkildə pozaraq Azərbaycan ərazilərində məqsədlí şəkildə və geniş miqyasda minalar basdırması məsələsinin ölkəmiz tərəfindən davamlı şəkildə beynəlxalq müstəvidə qaldırıldığı və Ermənistanın məqsədinin Azərbaycan tərəfindən mümkün qədər ziyan vurmaq və evlərinə qayıdacaq mülki əhaliyə əlavə maneələr yaratmaq olduğu qeyd olunub.